Salam, xoş gördük sizleri. Bu videoda mən sizə 4-cü sinifin sözlərini çəkib göstərəcəm. Qeyd edeyim ki, lüğət orta məktəb dərsliyinə əsasən, yəni dərslik proqramına əsasən tərtib olunubdur. Orada lüğəti özüm tərtib eləmişəm, yəni mənə məxsusdur işi, hardansa götürülmə deyil və kitabdakı bölmə-bölmə, hər bölməni və hətta hər dərsin lüğətini ayrı tərtib eləmişəm ki, istər dərs keçən müəllimlər, istər valideynlər, şagirdlər özləri yararlana bilsinlər, lazım olan sözləri burada baxıb özlərinə qeyd eləsinlər. Deməli, 4-cü sinifin ilk hissəsi, deməli, orada mahnı ilə başlayır. Welcome to Happy Campus adından gedir və oradakı sözlər, bax, bunlardır. İstəsəniz screen eləyin. Mən həmçinin də səsli, yəni deyəcəm bu sözləri. Give, vermək. Smile, gülümsəmək. Big, böyük. Club, klub, dərnək. Like, xoşlamaq. Be, olmaq. Wave, əl sallamaq. Clap, əl çalmaq. Move, tərpənmək, hərəkət etmək. Have fun, əylənmək. To the beat, ritmə uyğun, ritmlə. Everywhere, hər yerdə. Spin around, ətrafında dönmək, fırlanmaq, hands up, əllər yuxarı, high, yüksək, hündür. Keçirik bölmə 1-in 1-ci dərsinə, yəni Unit 1, Lesson 1. İstəsəz yenə screen eləyə bilərsiniz. Burada əsasən sayılardan bəhs eləyir. Young, gənc, cavan, old, qoca, 10, 10, 20, 20, 30, 30, 40, 40, 50, 50, 60, 60, 70, 70, 80, 80, 90, 90, 100, 100. Listen, dinləmək, qulaq asmaq. Say, demək, söyləmək. Then, sonra. Echo, əksəda. Sing, oxumaq. Point, işarə vermək. Ask, soruşmaq. Page, səhifə. Skill book, İş kitabçası, snapshot, fotoğraf, answer, cavab. Dərs 2-yə baxırıq. Yenə qısaldıram, istəsəz screen eləyə bilərsiniz. Bölmə 1, dərs 2-dir bu. Aha, keçə sözlərinə. People, insan, read, oxumaq, nice, qəşəng, foto, şəkil, who, kim, they, onlar. Fani, gülməli, parent, valideyn, grandparent, nənə, baba, uncle, əmi, dayı, my, mənim, favorite, sevimli, niece, bacı, qardaş, qızı, cousin, əmi, uşağı, mom, ana, nephew, bacı, qardaş, oğlu, silly, axmaq, friend, dost, look, baxmaq, ear, qulaq, aunt, xala, bibi, cheerbook, əyləncə qutusu. Dərs 3-ə baxaq. Dərs üçün bir qismi buradadır, bir qismi də aşağıdadır. Yəni, qısaldıram ki, screen eləmək istəyənlər eləsinlər. Family, ailə, piknik, gəzinti, today, bugün, girl, qız, ready, hazır, hazır olmaq, just like you, elə sənin kimi, that, o. Lunch, gəlyan altı nahar, who are they? Onlar kimdir? Let's eat. Gəl yemək yeyək. Come on. Gəl, gəlin. Wait. Gözlə. There is. Var. That's right. Doğrudur. Həqiqətən. Dərs 4. Team up. Qrup işi. Think about. Düşünmək. Share. Bölüşmək. With. İlə. Make. Hazırlamaq. Age line, yaş xətti, yəni yaş sırası, bu oyunla bağlı bir sözdür. Yəni, bir xət çəkirlər uşaqlar, orada nə bilim, kimlərinizə yaşlarını qeyd edirlər. Word, söz, different, fərqli, match, uyğunlaşmaq, sentence, cümlə, one person, bir şəxs, bir nəfər, riddle, tapmaca, round up, yekunlaşdırmaq, letter, hərf, children, uşaqlar. Bölmə 2-yə keçirik.
bölmə 2-ni, yəni çəkmək istəyənlər, skrin eləmək istəyənlər baxsınlar. Bölmə 2 lüğət 1. Complete, tamamlamaq, birthday, ad günü, song, mahnı, when, nə vaxt, your, sənin, January, yanvar ayı, February, fevral, March, mart, April, aprel, May, may ayı, June, iyun, July, iyul ayı, August, avqust, September, sentyabr, October, oktyabr, November, noyabr, December, dekabr deməkdir. School, məktəb, time, vaxt, place, yer, talk, söhbət, remember, xatırlamaq, month, ay, təqvim, yəni təqvimdəki ay. Göydəki ay yox. Dərs 2-yə baxaq. Dərs 2 çoxdur. Bu dərs 2-dir. Sözlərini çəkə bilərsiniz. Bölmə 2, dərs 2. What, nə, date, tarix. Yenə deyirəm, mən bəzən what deyirəm, amma what da deyə bilərsiniz. First, birinci, but, amma, only, sadəcə, have, has, var, day, gün, extra, əlavə, artıq, year, il, second, ikinci, third, üçüncü, fourth, dördüncü, fifth, beşinci, sixth, altıncı, seventh, yedinci, eighth, səkkizinci, ninth, dokuzuncu, tenth, onuncu. Again, yenidən, so, beləliklə, great idea, əla ideya, fikir, 40, 40, leap day, artıq gün, əlavə gün. Bu, əsasən, fevral ayından bağlıdır. Əgər 29-cu gün olursa, 4 ildən bir, ona leap day deyirlər. Cheese, pendir, calendar, təqvim. Dərs 3. Field day, tarla günü. Buna idman günü də deyə bilərik. Biz çünki uşaqlar çölə çıxırlar, idmanla məşğul olurlar. Bu cür də deyə bilərsiniz. Since, elm, maths, riyaziyyat, English, ingilis dili, geography, coğrafya, doesn't have, yoxudur, zero, var, a lot of, çoxlu, game, oyun, sack race, torba, yarış, stand up, ayağa qalxmaq, go, getmək, miss, xanım, shout, qışqırmaq, hop, tullanmaq, across, boyunca, field, çöl, sahə, up, yuxarı, see, görmək, think, fikirləşmək, line, sıra, xət, very, çox, fast, sürətli, touch, toxunmaq, winə qalib, start line, başlanğıc xətti, race, yarış, good job, əla iş, everybody, hamı, hər kəs, question, sual. Dördüncü dərsə baxıq, dördüncü dərsin sözləri azdır. How, necə, special, xüsusi, autumn, payız, rainy, yağışlı, name, ad, mist, buraxılmış, before, əvvəl, clue, ipucu, choose, seçmək, correct, doğru. Bölmə 3, dərs 1 budur. Saatlardan bağlıdır. What time is it? Saat neçədir? Let's go. Gəl, gedək, gedək. In the morning, səhər. In the afternoon, günorta. In the evening, axşam. At night, gecə. Noon, günorta. Midnight, gecə yarısı. Early, erkən. Late, geç. O'clock, saat. AM, yəni AM saatların gecə saat 12-dən gündüz saat 12-yə qədər olan vaxtını bildirir. PM də saatların yanında gəlir və o da gündüz 12-dən gecə 12-yə qədər olan saatları bizə bildirir. Dərs 2-yə baxırıq. Dərs 2-də azdır. Pet, ev heyvanı, get up, yuxudan durmaq, need, ehtiyacı olmaq, breakfast, səhər yeməyi, spell, hərfləmək, dinə nahar, go homework, sorry, do homework,
ev tapşırıqlarını etmək, to, həmçinin good night, gecən xeyrə qalsın. Üçüncü lesson, yəni lesson 3 sözlər bunlardır. Summer, yay, cold, soyuq, here, bura, very much, çox, play, oynamaq, every day, hər gün, outside, çöl, soccer, futbol, fries, qızartma, movie, film, theater, teatr, sunny, günəşli, hamburgers, yəni hamburger deməkdir. Dördüncü dərs də budur, o da azdır. Activity, məşğuliyyət, fəaliyyət, list, siyahı, poster, plakat, afişa, number, rəqəm, bear, ayı, kite, çərpələng, write, yazmaq, sun, günəş, run, qaçmaq. Bölmə 4, dərs 1-in sözləridir bunlar. Orada ən çox elə yeni sözlər yoxdur, əsasən idman adlardır. Baseball, baseball. Basketbol, basketbol, futbol, futbol, golf, golf oyunu, ping pong, ping pong oyunu, soccer, futbol, tenis, elə tenis, voleybol, voleybol, let's play, gəl oynayaq, play, oynanmaq. Dərs 2-nin sözlərinə baxaq. Dərs 2-də bunlardır, ancaq yeni sözlər. Take, götürmək, picture, şəkil, where, hara, harada, read, oxumaq, take the photo, picture, şəkil çəkmək, look at, baxmaq, watch, izləmək, at home, evdə. Üçüncü deməli dərsin sözləri. Sing, əşya, nəsə bir şey, to do, etmək, inside, içəridə, on rainy days, yağışlı günlərdə, bedroom, yataq otağı, living room, qonaq otağı, really, həqiqətən, sometimes, bəzən, work, iş, now, indi, want, istəmək, fun, eyləncə. Dərs 4, unit 4, lesson 4. Make-up, qurmaq, verse, misra, act it out, İştirak et, iştirak etmək. And, qarışqa, ball, top. Top. Deməli, keçirik 5-ci bölməyə. 5-ci bölmənin ilk dərsinin sözləri. Take a walk, gəzmək. Play on swings, yerlənçəkdə oynamaq və yaxud da yerlənmək. Ride a bike, velosiped sürmək. Climb trees, ağaca dırmaşmaq. Have a picnic, piknik etmək, play ball, top oynamaq, ride a skateboard, skateboard sürmək, park, park, what are you doing, nə edirsən, can, bilmək, bacarmaq. Dərs 2. Take out the trash, zibili çölə atmaq, trash, zibil, wash, yumaq, hair, saç, clean up, təmizləmək, dishes, qab-qacaq, qablar, sweep, süpürmək, floor, döşəmə, set the table, stol açmaq, make a snack, qəlinaltı hazırlamaq, feed, yetizdirmək. Dərs 3. Mother's Day, analar günü, celebrate, qeyd etmək, our, bizim, many, çox-çoxlu, sing, əşya, help us, bizə kömək et, yummy, tatlı, special treat, xüsusi davranış, every, hər, cookies, peçenik, milk, süd, then, sonra, all, bütün, hər, delicious, tatlı, after, sonra, great day, əla gün, the best, ən yaxşı. Dərs 4. Aha, elə dərs 4 bundan ibarətdir. Week, həftə, speak, danışmaq, chart, grafik, cədvəl, weekly activity, həftəlik iş planı, sit, oturmaq, set, qurmaq, kitchen, mətbəx. Bölmə 6, dərs 1. T-shirt, köynək, pants, şalvar, cap,
papaq, kepka, shorts, shortik, jeans, cin şalvar, swimsuit, çimərli keymi, sandals, sandal, pasanoşka, yəni bizdə yay ayaqqabısı buna deyərik, şəltək də ola, şəltək sözünü mə yazmadım, yəni o mənadadır. Sneakers, idman ayaqqabısı, clothes, paltar, wear, geyinmək. İkinci bölmə, yəni ikinci sinif, ikinci dərs, sorry. Flying a kite, çərpələng uçurtmaq. Sailing a boat, yəni qayıqda üzmək. Ice cream, dondurma. Too bad, çox pis. Yum, dadlı. Building a sand castle, qum qalası düzəltmək. Sleeping, yatmaq. Swimming, üzmək. Dərs 3, dərs 3-ün ardı da buradadır. Dərs 3-də lüğət çoxdur. Sand castle, qum qalası. Contest, yarış, müsabiqə. Beach, çimərlik. Town, şəhər, rayon. Always, həmişə. Kid, uşaq. Adult, yetkin, böyük. The whole, bütün. Artist, rəssam. Use, işlətmək. Walk, gəzmək. Yerimək. Ocean, okean, get water, su gətirmək, hard, bərk, tool, alət, draw, şəkil çəkmək, careful, diqqətli olmaq, dragon, əjdaha, also, həmçinin, shark, köpək balığı, a long time, uzun müddət, beautiful, gözəl, seas, bunlar, crocodile, timsah, elephant, fil, boat, qayıq. Dərs 4. In order, sıra ilə, phrase, ifadə, trainers, kit, idman ayaqqabısı, head, baş. Unit 7, lesson 1, cake, checks, tort, chips, kartof qızartması, sandwich, sandwich, candy, şirinli konfet, juice, meyvə şirəsi, lemonade, limonad, popcorn, popcorn, soda, soda, qazlı içki, party, şənlik, drink, içmək. Listen to. Çalışıram uzaqdan bir uzaqlaşdırım ki, istəyən screen eləsin. Sonra bəlkə eləcə nə soru lazım oldu. Prepare, hazırlamaq. Celebration, bayram. Carnival, karnaval, şənlik. Next, gələn, növbəti. House, ev. Invitation, dəvət. Decoration, bəzək, lots of, çoxlu. Food, ərzaq, buy, almaq, snack, çərəz, atışdırmalıq, bake, a cake, tort, pişirmək, burada pişirmək. Send, göndərmək, party time, şənlik vaxtı. Dərs 3. Miss, darıxmaq, old, köhnə, new, yeni, see, görmək, big, böyük, birthday party, ad günü şənliyi, boy, oğlan, high, yüksək, window, pəncərə, live, yaşamaq, next door, növbəti qapı, give back, qaytarmaq, geri qaytarmaq, thank you, təşəkkür etmək, come, gəlmək, with, ilə. Dördüncü sinifdə elə bir bölmədə artıq söz yoxdur. Preparation, hazırlıq, wet, baytar, bake, pişirmək deməkdir. Bölmə 8, axırıncı bölmə olmalıdır. Deməli, birinci unitdə neçə dənə söz var. Gördünüz, istəyənlər sertifikasiya hazırlaşanlar da, yəni orta məktəb dərsliklərini, lüğətlərini bilsəz, məncə çox kömək olacaq sizə. Yəni, üzü aşağıdan başlayın. Necə deyə, birinci sinifdən başlayın və sözləri təkrarlamağa davam edin. Draw, şəkil çəkmək, hop, tullanmaq, paint, rənglənmək, play the guitar, gitara çalmaq, play the drum, təbil çalmaq, jump rope, ip atlamaq, ipdən tullanmaq, speak English, ingiliscə danışmaq, whistle, fit çalmaq, all day long, bütün günü, gün ərzində, can, bilmək, bacarmaq, cannot və ya da can't, edə bilməmək deməkdir. İkinci dərsdə, let's play, ay, sadəcə yazılıb, let's, gəl, gəlin, jump, tullanmaq, no, bilmək. Dərs 3-də, deyəsən, söz çoxdur.
Bəli, bu dərs üçün sözləridir. 8-ci bölmə. Amazing, heyrətamiz, animals, heyvanlar, bat, yarasa, bird, quş, bat, amma, wing, qanad, fly, uçmaq, upside down, baş aşağı, wake up, oynamaq, ear, qulaq, find, tapmaq, swim, üzmək, slows, ərincək, arm, qol, av və saat, vaxt. Mənası da saatdır. Yəni, qol saatı deyil. Mans, ağız. Mouse, ağız. Teeth, burada nı deyəcək, amma təbii ki, bu ud mouse deyəcək biz. Teeth, dişlər. Open, açmaq. Cool, sərinləmək. Hot, isti. Tail, quyruq. Some, biraz, bir neçə. Under, altında. Water, su. Dördüncü və bununla da yekunlaşır. Word, söz, letter, hərif, sail, üzmək, climb, dırmaşmaq və sonuncu sözümüz elə end olacaq, sona çatmaq, bitirmək. Bitmək də olar, bitirmək də olar. Bu cür, hörmətli izləyicilər, sizləri deməli 4-cü sinifin sözləri ilə tanış elədim. Yenə deyirəm, real olaraq dərslikdən götürülmüş sözlərdir. Dərsliyə baxaraq özüm tərtib eləmişəm. Bugünlük bu qədər. Əgər bildirimlərdən, yəni yeni sözlərdən və yaxud da qaydalardan agah olmaq istəyirsinizsə, kanala abunə olmağı və videoları izləməyi unutmayın. Şərh və abunə yazmaqla, videoları paylaşmaqla da kanala dəstək olmuş olarsınız. Sağ olun, özünüzə yaxşı baxın. Yeni videolarda görüşənə dək.